Rusya artık ne kadar cəhd eləsə də Ukraynada öz məqsədlərini reallaşdıra bilməyəcək, oradan məğlub kimi çıxacaq və ola bilsin ki, bir qədər müddət uzansın, amma mən əminəm ki, bu müharibə prosesində Ukrayna özünün ərazi bütövlüyünü təmin edəcək, Kırım'ı geri qaytaracaq, Donetsk və Luhansk'daki separatçıları da zərərsizləşdirəcək. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şamil Emin sizinləyəm. Qonağım isə keçmiş dövlət müşaviri politoloq Qabil Hüseynlidir. Qabil müəllim, xoş gördük sizi. Xoş vaxtınız olsun. Təşəkkür edirəm. Qabil müəllim, bilirsiniz ki, fevralın 24-dən Rusiya Ukraynaya təcavüz edib, torpaqlarını işğal etmək niyyətindədir. Ancaq Ukrayna xalqı, Ukrayna dövləti çox ciddi mübarizə aparır. Artıq fevralın 28-də Rusiya Ukrayna ilə danışıqlara getməyə məcbur oldu. Bilirsiniz ki, Belarusun Gomel vilayətində danışıqlar baş tutdu Rusiya və Ukrayna nümayəndə heyət tərəfindən. Ancaq Zelenski heç bir nəticə vermədiyini açıqladı danışıqların. Sizcə bundan sonra proseslər necə davam edəcək? Yəni, müharibə davam edəcəkmi? Əvvəla bunu deyim ki, indiki təcavüz aktına qədər Rusiya Ukraynaya qarşı bir neçə beynəlxalq hüququn normalarına zidd məsələlər etmişdir. Söhbət Kırımın ilhaqından, Donetsk və Luhansk'da separatçı qüvvələrə silah verib onları şirinlikləndirməkdən və Ukrayna dövlətçiliyinə qarşı separatçı hərəkətlərə vadar etməkdən gedir. Yəni, bütün bunların hamısı təcavüz aktına qədər Rusiyanın yola verdiyi ciddi nöqsanları idi. Bunların hamısı Ukraynanın suverenliyinə qarşı idi. Ukraynanın ərazi bütövlüyünün pozulması demək idi. Beynəlxalq hüquq normalarının pozulması demək idi. Bu soyuq müharibədən sonra Avropada formalaşmış beynəlxalq düzənin də pozulması demək idi. Amma təcavüz aktı başlayandan sonra artıq Rusiya bütün hüquq normalarını ayaqları altına alaraq tapdaladı. Suveren bir xalqın hüquqlarını heçə saydı və bu ərazidə geniş miqyaslı müharibəyə başladı. Qabil müəllim, Ukraynada yaranmış vəziyyəti Suriya ilə müqayisə edənlər var. Sizcə Ukraynada yaranmış durum Suriyadakı kimi uzun bir bataqlığa belə deyək, sürüklənə bilərmi? Yox, Ukrayna ilə Suriyanı müqayisə etmək mümkün deyil. Suriyada vətəndaş müharibəsi gedirdi. Vətəndaş müharibəsində Rusiya orada tərəflərdən, yəni Bəşər Əsədi müdafiə edirdi. Burada isə sünözü təcavüzkar rolunda çıxış edir. Və suveren bir xalqın ərazilərini işğal etməyə can alır. Bir hissəsini işğal edib Kırım, Donetsk vilayəti və s. İndi də hətta Kiyevə qədər getmək, Odessa'ya qədər getmək və ümumiyyətlə Ukraynanın dənizlərlə, Qara dənizlə olan əlaqəsini tamamilə kəsmək niyyətindədir. Yəni bu açıq-aşkar təcavüzdür. Özə çox belə misli görünməmiş. Yalnız İkinci Dünya Müharibəsi ilə müqayisə edilə biləcək bir təcavüz aktıdır. Və bu nöqtəyi nəzərdən bütün dünya xalqları Ukraynanın haqq işini müdafiə edir. Və Rusiyaya qarşı böyük bir anti-Rusiya koalisiyası formalaşır. Bugün artıq Ukraynanın mübarizəsi Avropa Birliyi tərəfindən, Amerika tərəfindən ciddi surətdə dəstəklənir. Ona görə də artıq bu müharibəni Rusiyanın bütün Avropa Birliyinə qarşı, Amerikaya qarşı müharibəsi kimi də səciyyələndirmək olar. Qabil müəllim, elə qeyd etdiyiniz kimi bütün əksər ölkələr demək olar Ukraynaya dəstəkdir. Bu baxımdan Ukraynaya hər cür hərbi dəstək olmağa çalışırlar və dünya ölkələri tərəfindən göndərilən hərbi texnika, silah, sursat Polşa ərazisində cəmləşir demək olar. Sizcə Rusiya bunları nəzərə alıb Polşaya hücum edə bilərmi? Yəni bu, belə deyək, müharibə Rusiya NATO səviyyəsində qalxa bilərmi? Mən zənn edəm. Artıq hərbi əməliyyatların
3. 4. gününde Rus ordusunun bütün çatışmazlıkları üzere çıktı. Bu ordunun hakkında yaratılmış güçlü ordu efsaneleri mif kimi dağıldı. Sabun köpüğü kimi dağıldı. Ve Rus ordusunun içinden necə çürüdüğünü, Rus ordusunun ciddi döyüş kabiliyetine malik olmadığını ayağını surette açıp gösterdi. İş öyle çatıp şimdi Putin hatta nüvə silahını hazır vəziyyətə getirmek barədə Müdafiə Nazirinə göstəriş verir. Bu şantajın yeni əlamətidir. Avropa ölkələrini və Amerikanı şantaj etmək niyyətləridir. Amma bundan da bir şey alınmayacaq. Rusiya artıq nə qədər cəhd eləsə də Ukraynada öz məqsədlərini reallaşdıra bilməyəcək, oradan məğlub kimi çıxacaq və ola bilsin ki, müddət bir qədər uzansın, deyilsin, amma mən əminəm ki, bu müharibə prosesində Ukrayna özünün ərazi bütövlüyünü təmin edəcək, Kırımı geri qaytaracaq, Donetsk və Luhansk'daki separatçıları da zərərsizləşdirəcək. Ancaq Qabil müəllim, yəqin məlumatınız var, bugün açıqlanan məlumata görə Rusiya 64 kilometr uzunluğunda kolonlarla Kiyevə hücum etməyi nəzərdə tutur. Yəni, çox böyük bir kolon Kiyevə tərəf irəliyir. Bu barədə Amerika hökuməti də bir xəbərdarlıq edib. Eyni zamanda Rusiya hökumətindən də bir məlumat var ki, müharibənin ikinci dalğası başlayır və Kiyevi nəzarətə keçirməyi planlaşdırır. Yəni, sizcə Kiyevə nəzarətə ələ keçirə biləcəkmi Rusiya? Mən zənn etmirəm. Bu, mümkünsüz bir şeydir. Əvvəl o kalanların hamısı Kiyevə çatmamış zərərsizləşdiriləcək. Rusiyanın bütün cəhdləri iflasa uğrayacaq. Necə indiyənə qədər iflasa uğrayıbsa. Bugün Kiyev şəhəri möhkəmləndirilmiş bir qaladır. Bu qalanı almaq o qədər də asan məsələ deyil. Üstəlik, Rus ordusu Xarkovun da içərilərinə girmişdi, Xersonun da içərilərinə girmişdi. Əslində, Ukrayna ordusu Rus ordusunu içərilərə buraxaraq bir onlara qarşı bir mühasirə həlqəsi yaradır, bir növ təliyə salır. Sonradan da ciddi əks hücum həmlələri ilə onları qovub həmin şəhərlərdən və ərazilərdən çıxarır. Ukrayna ordusu çox ciddi təcrübə toplayıbdır. Gündən günə onun ruh yüksəkliyi daha da artır və Rusiyanın Kiyevə girmək barədəki xan xəyalı heç zaman baş tutmayacaq. Özü də Kiyev sevdası mənim zənnimcə Rusiya ordusu üçün böyük itkilərdir. Böyük belə deyək, sarsıntılarla müşahidə olunacaqdır. Qabil müəllim, yeri gəlmişkən bugünlərdə yəqin ki məlumatınız var, Ukrayna prezidenti Zelenski Avropa İttifaqına təcili surətdə Ukraynanın üzv olmasıyla bağlı müraciət edib. Sizcə Zelenskinin bu müraciəti cavabsız qalacaq yoxsa necə? Mən hər halda etimad edirəm ki, cavabsız qalmayacaq, cavabsız qalmamalıdır. Ukraynanın NATO-ya doğru hərəkəti dayandırıb. Neytral bir hərbi siyasi bloka qoşulmamaq siyasəti yürüdür. Amma Avropa Birliyi iqtisadi bir birlikdir. Sırf iqtisadi xarakterli tədbirləri həyata keçirir. Ona görə də heç bir hər hansı bir strategi və yaxud da ki, hər hansı bir dövlətin təhdidlərini nəzərə almadan Ukraynanı Avropa Birliyinə qəbul etmək mümkündür. Çünki Avropa Birliyinə qəbul olunmaq NATO-ya qəbul olunmaq demək deyil və Avropa Birliyinə qəbul olan ölkələr üçün Avropa Birliyi özlərinə hər hansı bir ölkəlik götürmür. Ona görə də məncə sadəcə olaraq iqtisadi nöqtəyi nəzərdən, Ukraynanın iqtisadi problemlərini həll etmək nöqtəyi nəzərdən onun Avropa Birliyinə qəbul edilməsi çox müsbət bir hadisə olar. Yəni, sizcə bu günlər üçün Ukraynanın qəbul edilməsi mümkündür mü? Hər halda mən belə düşünürəm ki, onun üzvlüyə qəbul edilməsi yolunda hər hansı ciddi bir əngəl görünmür. Həm siyasi cəhətdən, həm də iqtisadi cəhətdən bu birliyə qoşulmaq hər cürə əsaslandırıla bilər. Bu nöqtəyi nəzərdən mən güman edirəm ki, ən azından bir neçə gün ərzində Ukraynanın xahişi müzakirə edilib, o Avropa Birliyinə
kabul olma bilər. Qabun əlim, əvvəlki sualımıza belə cavab verdiniz ki, Rusiya zərəsizləşdiriləcək. Yəni, bu halda necə düşünürsünüz? Putin hakimiyyətinin sonu yaxınlaşır mı? Məsələn, bunu mən bir tək mən demirəm. Rusiyada istihbarda olan zabitlər təşkilatı var. Onun başçısı general Balkovnik Ivaşov. Hələ heç müharibə başlamamışdan Putini istifaya və məhkəmə qarşısında cavab verməyə çağırmışdır. İndi isə Putin bu qədər böyük cinayətlər törədibdi ki, bu müharibədə uşaqlar ölüb, yaşlılar ölüb, ondan sonrasına adamları beynəlxalq konvensiyalarla, qadağan olunmuş silahlarla atəşə tutulub. Yəni, belə deyək, kasetli bombalardan istifadə edilib, ondan sonrasına vakum bombalarından istifadə edildi ki, bunlar dünya tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən qadağan olur. Təkcə Ukraynaya hücuma görə yox, orada tətbiq edilən silah növlərinə görə Putin müharibə canisi kimi beynəlxalq ədalət məhkəməsinə, Haqa məhkəməsinə və yaxud Haqa tribunalına verilə bilər. Artıq verilibdir, Ukrayna hakimiyyəti müraciət edib bu barədə. O məsələ Haqa tribunalında yəqin ki, müzakirə ediləcək və buna görə Putin cavab verməli olacaq. İşdir, şayətdir, Rusiyada dövlət çevrilişi baş verməsə, məsələlər, bax bu cür, Rus ordusunun vurulub Ukrayna ərazisindən çıxır ayrılması ilə başa çatandan sonra ölkə daxilində həyəcanlar başlamasa, xüsusilə də ətrafının ona qarşı müəyyən hərəkətləri meydana gəlməsə, bəli, Putin beynəlxalq Haqa tribunalına cəlb edilə bilər. Dediniz ki, Rusiyada dövlət çevrilişi baş verməsə, yəni hazırki durumda Rusiyada dövlət çevrilişi baş verə bilərmi sizcə? Mənim zənnimcə, Rusiyada ciddi narazılıqlar var. Əgər ölkənin 55 şəhərində mitinglər, anti-müharibə xarakterli mitinglər keçirilirsə, üstəlik Putinin ətrafında da ciddi dalğalanmalar, ondan sonrasında ciddi narazılıqlar artıq baş qaldırmağa başlayıbdırsə, xüsusilə oliqarxlar arasında möhkəm pul itirən və az qala iflas həddində olan oliqarxlar içərisində də ciddi həyəcan varsa, məsələn, Rusiyanın ən varlı adamı Abramovichdir. Onun qızı özünün Instagram səhifəsində Putini tənqid edən, Ukrayna hücumunu tənqid edən yazılar çıxırsa, bu onu göstərir ki, Rusiyada bir inqilablaşma prosesi gedir və bu proses əhalinin müxtəlif təbəqələrini bürüməkdədir. Mənim zənnimcə, Rusiyada yumuşaq formada bir hakimiyyət dəyişikliyi baş verə bilər və yaxud da ki, indi də olmasa, müəyyən müddətdən sonra o baş verə bilər və beləliklə də Rusiyada yeni şəxslər, yeni komanda iş başına gələ bilər. Qabun müəllim, bilirsiniz ki, Rusiya federativ bir dövlətdir, federasiya şəklində qurulub. Yəni, bir çox muxtar respublikalar birləşib Rusiyanın daxilində. Bu respublikaların bu məsələyə münasibəti necə ola bilər? Yəni, onlar da bu müharibədən yan keçmək istəyib, Rusiyadan ayrılmağı düşünə bilərlər bu halda? Mən ehtimal şəklində deyə bilərəm ki, Putinin hakimiyyətdən gedişi ölkədə ciddi narazılıqların, ciddi ayaqlanmaların başlanğıcı ola bilər. Rusiyada xeyli millət və xalq var ki, onların hüquqları tapdalanmaqda, xüsusilə onların minimal süveren haqları belə pozulmaqdadır. Məsələn, Rusiyanın canını, qanını təşkil edən türk dilli xalqlar, tatarlar, çuvaşlar, başqırtlar, qaraçərkəzlər, altaylılar, ondan sonrasına tuvalılar, yakutlar, komi saxallılar və s. bunlar hamısı türk mənşəli xalqlardır və bunların içərisində ən aktiv olanı tatarlar və başqırtlardır. Onlar son dövrlərdə xüsusilə mərkəz Moskva tərəfindən, Putinin özü tərəfindən ciddi sıxışdırılmalara məruz qalıblar. Tatarlar içərisində antimərkəz əhval-ruhiyyələri çox güclüdür.
Tatarlar içərisində ayrılmaq və öz müqəddaratını təyin etmək istəyi çox güclüdür və münasib bir şəraitin olacağı təqdirdə federativ dövlətin tərkibindən, mərkəzdən qaçma meyilləri güclənə bilər və bu da Rusiya imperiyasını, iki imperiya formasını dəyişdirə bilər və müstəqil dövlətlərin yaranmasına təkan verə bilər. Qabı müəllim, bilirsiniz ki, İran da Rusiya kimi demək olar dünyadan bir təcrüd olan dövlətdir. Rusiya hazırda təcrüd olunursa, İran demək olar 40 ildir ki, dünyadan təcrüd olunur. Bu günlərdə İran Prezidenti İbrahim Rəisinin də bu yöndə bir açıqlaması var bu müharibənin nələ qədər. Sizin müşahidələriniz nədən ibarətdir? İran bu müharibədə Ukraynanın yoxsa Rusiyanın tərəfində duracaq? Ümumiyyətlə, İranın mövqeyi regiona bir təsir var mı? Yəni? Yox, mövqelər qeyri-müəyyən olmasa, dəqiq və prinsipial olmasa, o mövqənin əlbəttə bilavasitə həmin mövqeyini bildirən dövlətin özünə qarşı çevriləcəkdir. İranın mövqeyi də çox qeyri-müəyyəndir, iki başlıdır. Bir tərəfdən dövlətlərin ərazi bütövlüyünü dəstəkləyir, o biri tərəfdən Rusiyanın təhlükəsizliyi məsələlərini qabartmağa çalışır və bildirir ki, Rusiya təhlükəsizliyi məsələlərinə görə narahat olmaqda əsaslı şübhələri var və bu nöqtəyi nəzərdən də öz ətrafını təhlükəsiz bir bölgəyə çevirməyə çalışır. Bax, bu nöqtəyi nəzərdən İranın ikibaşlı mövqeyi mənim zənnimcə bu məsələlərə hər hansı bir pozitiv tövbə verə bilməz. Hazırda Azərbaycanın Ukrayna-Rusiya savaşına münasibətini necə dəyərləndirirsiniz, Qabil müəllim? Normal dəyərləndirirlər. Çünki Azərbaycan manevr edir də həm Rusiyanın müəyyən təzyiqlərindən özünü sığortalayır, eyni zamanda Ukraynaya hər tərəfli yardım göstərir. Artıq birinci partiya humanitar yardım Kiyevə çatdırılıb, Ukraynaya çatdırılıb. Üstəlik də Sokarın Ukraynadakı benzin doldurma stansiyaları təcili tipi yardım maşınları üçün, yanğın söndürmə maşınları üçün pulsuz benzin verməkdə davam edir. Eyni zamanda tez-tez Ukrayna prezidenti Zelenski ilə ölkəmizin prezidenti İlham Əliyevin telefon danışıqları olur və bu telefon danışıqlarında tərəflər bir-birinin mövqeyini öyrənir və hətta son dövrlərdə Rusiya ilə Ukrayna arasındakı danışıqların Bakıda keçirilməsi barədə fikir olmuşdur. Bu fikri Zelenski ciddi surətdə müdafiə edirdi. Yalnız son anda Rusiya bu fikirdən çəkildi və Belarusiyada tədbirin keçirilməsində təkid etdi və ona görə də Bakı görüşü baş tutmadı. Amma bütövlükdə onu deyə bilərəm ki, Azərbaycan haqq yolunda olan və öz ərazi bütövlüyünü qoruyan, faktik olaraq vəziyyəti Azərbaycanın vəziyyətinə bənzəyən Ukraynaya tam hüsn-i rəğbət bəsləyir, onun ərazi bütövlüyünü dəstəkləyir və dəfələrlə bu yolda fikirlə bildiribdir, mövqədə sərgiləyibdir. Amma eyni zamanda Azərbaycan yaxın qonşusu olan və eyni zamanda kifayət qədər postsovet məkanı üçün təhlükəli olan Rusiyadan gələ biləcək hər hansı bir təhlükələri sığortalamaq üçün müəyyən siyasi manevrlərə getmək məcburiyyətindədir. Bu manevrlərin Ukraynaya heç bir ziyanı yoxdur və Ukraynada bizi başa düşür. Qabı müəllim, son olaraq bu proses müharibə deyək konkret nə qədər zaman çəkə bilər? Yəni, bugün Rusiya Daxili İşlər Naziri Şoygunun bir açıqlaması var ki, Ukrayna hərbsizləşdirənə qədər bu vəziyyət davam edəcək. Çox səfih bir iddiadır. Ölçülüb biçilməmiş ağızdan çıxan bir ifadədir. Müharibə çox da uzun çəkməyəcək, müəyyən qədər uzana bilər. Rusiya hər gün bu müharibədə minimum 50 milyard dollar pul itirir. Gələcəkdə bu rəqəmin 70 milyard dollara qədər qalxa biləcəyi ehtimalı var. Əgər Rusiyaya tətbiq edilən embargoları, iqtisadi embargoları götürsək,
Rusya banklarına karşı tətbiq edilən Swift sistemindən çıxarılma məsələsini də göz önünə gətirsək, Rusiyanın uzun müddətli müharibə üçün maliyyə ehtiyatlarının çatmayacağını indidən proqnozlaşdırmaq mümkündür. Amma Ukraynanın güclü əhalisi var, Ukraynada güclü ruh yüksəkliyi var. İnsanlar, sıravi insanlar, 60 yaşına qədər bütün insanlar, hətta onların içərisində qadınlar da var. Onlara silah verilib, onlar Rusiyaya qarşı döyüşlərdə iştirak edirlər və bu nöqtəyi nəzərdən demək olar ki, xaricdən gələn köməkləri də bura əlavə eləsək, mənim zənnimcə Ukraynanın potensialı, resursları Rusiya ilə müqayisədə daha güclüdür, daha uzun müddətli hərbi əməliyyatlar aparmağa imkan verəcək. Amma Rusiyanın bu imkanları çox da uzun olmayan bir vaxtda tükənə bilər və Rusiya içərisində ciddi narazılıqlar, əhalinin narazılığı başlaya bilər. Qabım əlim, düşüncələrinizdən belə məlum olur ki, bu müharibənin qalibi Ukrayna olacaq. Bu halda Rusiyanın zəiflədilməsi regiona necə təsir edəcək? Bizim Qarabağ probleminin, daha doğrusu işğaldan azad olunmamış 4 rayonun azad olunmasına bir təsir olacaq mı? Əvvəl onu deyim ki, Rusiyanın sıradan çıxarılması, zəiflədilməsi və Rusiyada hakimiyyət dəyişikliklərinin həyata keçirilməsi bölgədə nizamı, düzəni tamamilə dəyişəcək. Yeni status-quo formalaşacaq. Yeni siyasi reallıqlar yaranacaq. Bu reallıqlar demək olar ki, hamısı Azərbaycanın xeyrinə olacaq. Azərbaycandakı sülh məramlı Rus qüvvələri bu bölgəni tərk etməyə məcbur ediləcəklər. Və üstəlik də Azərbaycan öz ərazi bütövlüyünü tam təmin edərək Qarabağın dağlıq hissəsindəki separatçıları da öz belə deyək, tabiçiliyinə keçirəcək. Azərbaycan vətəndaşlığının qəbul edilməsi, onlar tərəfindən qəbul edilməsi üçün hər cür şərait yaradılacaq və beləliklə Azərbaycan bölgədə həm öz ərazi bütövlüyünü təmin edəcək, həm də Ermənistanla birbaşa diyaloq qurmaqla, birbaşa əlaqələr yaratmaqla Azərbaycan-Ermənistan sərhədlərinin delimitasiyası, ondan sonrasında kommunikasiyaların açılması və yekun sülh sazişinin imzalanmasını daha sürətlə başa çatdıra biləcək. Çox sağ olun, qabım, mən təşəkkür edirəm. Siz də sağ olun.